Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء وعلى الحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المهدي. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات. أوصيكم ونفسي بتقوى الله. Size ve özüme ilahi takvaya riayet etmeyi tövsiye ederim. Ramazan ayının astanasındayız. Şaban ayının 15 gününü artık arkada koymuşuq. Və mübarək Ramazan ayına hazırlaşırıq. Bu 15 gün, 15 gündən də az bir müddət hazırlıq üçündür. Ramazan ayına hazırlaşmaq üçündür. Ramazan ayına hazırlaşmaq nə deməkdir? Necə hazırlaşmaq olar Ramazan ayına? Mən bir yol təklif eləyə bilərəm ki, məşhur xütbəsi var da Peyğəmbərimizin, Şəbaniyə xütbəsidir, mübarək Şəban ayının axırıncı cüməsində Peyğəmbər o xütbəni oxuyub, mən indi o xütbədən danışmayacağım. Keçən illərdə də danışmışam. Onun adı Şəbaniyə olmasına baxmayaraq, xütbə başdan ayağa Ramazan ayı haqqındadır. Ramazan ayında olan fəzilətli əməllərdən danışmışıq. Danışıb Peyğəmbər və biz də onu təfsir eləmişik, izah eləmişik keçən illərdə. O xütbənin sonunda bilirsiniz ki, Əleyhissalam sual verir Peyğəmbərə ki, Ma əfzəlül əmal fi haza şəhər? Bu ayın ən fəzilətli əməli hansıdır? Ən üstün əməli hansıdır? Peyğəmbər buyurur ki, Əl-vəra ən məharimillah, Allahın haramlarından çəkinmək ən üstün əməldir. Mən niyə bunu indidən başlayıram sizə deməyə, sizə və özümə deməyə başlayıram? Ona görə ki, arzu eləyirəm ki, Ramazan ayına artıq bağışlanmış halda daxil olaq. Ramazan ayında bağışlanacaq heç. Ramazan ayına bağışlanmış halda daxil olaq. İndiki halımız mübarək Ramazan ayında olan vəziyyətimizə təsir göstərir. Biz indidən qərar verək ki, vəssalam, yavaş-yavaş özümü yığışdırıram. Onsuz da günah eləməməliyəm, amma diqqətli olacam ki, günahdan uzaq olum. Bugünkü ikinci xütbəmiz bir, mən moizə eləmək əhli deyiləm, amma hərdən bir imamların əhli beytin Peyğəmbərin dilindən, Quran dilindən nəsihət xarakterli olsun. Nəyinsə bir yolunu göstərmək yox, elə sadəcə yada salmaq üçün bunları danışıram. Günahdan qurtulaq, uzaqlaşaq. Günahdan qurtulduqca insan insan olduğunu hiss eləməyə başlayır. İnsan başa düşür ki, insandır. Başqa bir varlıqdır, başqa bir canlıdır. Günahdan nicat tapmaqla, qurtulmaqla. Başımıza gələn bütün pisliklərin səbəbi günahdır. Bütün pisliklərin, dünyada, ahirətdə. Saatlarla danışmaq olar ki, günah hansı ziyanlar insana verir? Günahdan, xeyirdən başqa bir şey, ziyandan başqa bir şey yoxdur. Heç bir xeyri ola bilməz insana. Amma ən qorxulusu, günahın ən mənfi təsiri insanda, mən düşünürəm ki, budur, bu ayədədir. Kimdə o ayəni deyəcəm.
Bəzən insan ya o qədər çox günah eləyir, yaxud da elə günahlar eləyir ki, hədislərdə var ki, Allah deyir, mənim ki, sənlə bitdi, nəzərini çəkir. Yəni, Allah rəhməti çox genişdir. Amma bəzən elə günahlar var ki, onları eləməmək bizim üçün asandır. Ya nə bilim, nədir, bəzi meyyarlar var. Deyir, bəzən bir günah eləyərsən, vəssalam, Allah üst çevirər, day sənə baxmaz. Bəzən də çox günah eləyərsən, bir vəziyyətə düşərsən, mənim əqidəmcə, məndən soruşsalar, günahın ən mənfi, ən çox böyük ziyanı bax, bu ayədədir. Bu ayəni sizin üçün oxuyuram. Summə kana aqibətəl-ləzinə əsa-ussu ənkəzzəbu bi ayatillah. Buyurur ki, günah eləyənlərin aqibəti axırda belə oldu ki, Allahın ayələrini dandılar. Yəni, günah, günah bir yerə gətirir, çatdırır ki, dünən inandığı bugün inkar edirsən. Dünən inandığı bugün inkar edirsən. Həyat təcrübəmdə belə adamlar görmüşəm, dünən dəlillə, sübutla müdafiə elədiyim məsələləri bugün dəlillə, sübutla inkar eləyir. Fikir niyə dəyişdi? Bu yetkinləşdi, müdrikləşdi, ağıllılaşdı. Xeyr valla, ağıl mənəviyyatla əlaqəlidir. Günah, günah, günah görsən, düşüncəvi dəyişir, inkara başlayırsan. Quran bunu bəyan eləyir. Bunu keçmişdə sizə mən demişəm, küfri, kafirliyi, Allahı inkar eləməyi Quran mənəvi xəstəliyi adlandırır. Mənəvi xəstəliyi. Düşüncə mənəviyyatdan qırıq deyil, mənəviyyatla əlaqəlidir. Düşüncə bilavasitə mənəviyyatdan asılıdır. Düşüncə oxuna istiqamət verən mənəviyyatdır. Və günah günah dalıcan elədiyi də Allah eləməsin, özünüzdə də görə bilərsiniz. Bir də görürsən ki, insan özünə biraz az nəzarət eləyəndə görürsən ki, əsassız şübhələr gəlir insanın qəlbinə. Bu, təcrübədən keçmiş bir şeylərdir. İnancı zəifləyir, heç nə, inanırsan, dəlil sübutlar öz yerində, qəşəng məntiqi sübutlarım var əqidəvə, amma bir də görürsən, süsləşir, əqidən süsləşir. Niyə? Günahlar, bax, belə bir təsir göstərir insana. Günahın ən böyük zərbəsi budur. Xanım Zeynəb bu ayəni oxuyurdu İmam Hüseynin qatillərinə. Günah sizi bu günə qoydu. Bu bir günün nəticəsi deyil. Mən bu ayəni sünsün oxumaq istəyirəm Şəban ayının axır günlərində. Allahın giley güzarıdır bu ayə. Hər dəfə də oxuyanda bəzən olub ki, gözümdən yaş da çıxıb bu ayəni oxuyanda. Çox təsir eləyir mənə. Allah Quranda buyurur ki, Ələm yəni lilləzina amənu ən təhşə qulubəhum li zikrillah. Zaman gəlib çatmadı mı ki, möminlərin qəlbi Allahı yad eləməklə titrəsin? Yəni, bəs deyilmi bizə müraciət eləyir? Bəs deyir, nə görmüsünüz ki, günah elədiniz, nə qazandınız? Baxın da keçmişin təcrübəsinə baxın, bəs deyil, bəsiniz deyil. Bu ayəni bir adam bir sarda eşitdi, hasarın üstünə çıxmışdı, geçsin oğurluq eləsin. Hasarın üstündə idi ki, atlansın həyətə oğurluq eləməyə, evdə biri Quran oxuyurdu, bu ayəni oxuyurdu. Ələm yəni lilləzinə amənu ən təxşə qulubəhum. Vaxtı çatmadı mı iman gətirənlərin qəlbi riqqətə gəlsin? Deyir, elə hasarın üstündə deyəndi, dedi, çatdı vaxtı, çatdı. Çatdı, dedi, düşdü hasardan bu tərəfə və arif oldu. Dünənin oğrusu, dünənin qulduru bir anın içində arif oldu. Başa düşdü ki, bəli, vaxtı çatdı. Vaxtı haçan çatacaq, nə zaman çatacaq ki, günahla bir dəfəmli vidalaşaq. Yəni, adam 70 il günahla mübarizə aparar. Bir mərhələ də həyatda gəlib keçməlidir. Keçməlidir, qurtulmalıdır insan. Bir mərhələyə çatmalıdır ki, günahla mübarizə səhifəsi qapansın. Başqa şeylər var qarşıda, başqa yollar var. Əllamə Təbətəbayının son nəsihəti buydu. Dedilər, axırıncı nəsihəti, məsləhəti buydu. Dedilər, nə məsləhət bilirsən? Dedi, üç dəfə müraqibə, müraqibə, müraqibə. Müraqibə, yəni diqqət. Diqqət, diqqət, diqqət. Sadəcə diqqətli olun. Bəzi insanlar var aramızda ki, diqqətli yaşayırlar, xoş onların halına. Günlər keçir, mələk günah tapmır yazmağa. Günlər keçir, hər gün keçir, günahsız ötürürlər günləri. Çünki diqqətlidirlər, özlərinə diqqətlidirlər.
toz torpaq olan yerə bir adam görsən gedir təmiz paltarla, axşam qayıdanda baxır nə gün nə düşünmüşəm, nə vəziyyətdəyəm, bütün paltarım toz torpaq içindədir. İnanın, diqqət eləməsən, ruh da belədir. Ruh təsir alır, gərək diqqətli olasan. Hər dəqiqə diqqətli olasan, təsir alır, ətrafdakılardan, mühitdən təsirlənir, özündən asıl deyil. Huviyyəti dəyişir insanın, huviyyəti, huviyyət yəni kimliyi, kimliyi dəyişir günah nəticəsində. Biri görsən belə deyib, əşi, nə deyir, nəyə boş-boş sözlərdir? Ay qardaş, dünən özün inanırdın, təbliğ edirdin. Əşi, boş sözlərdir hamısı. Uydurub da kimlərsə filan şey üçün dini uydurub, özündən çıxardı. Görsən, dostu dəyişib, oturduğu çevrə dəyişib, möhürlənib də qəlb möhürlənib. Burada oturanlardan kim sığortalanıb? Allahın da olsun, heç kim. Heç kim sığortalanmayıb. Çünki onlar da dünən burada oturub dinləyirdilər. Bugün görürsən ki, tamam başqa sözlər danışırlar. O ləkələr ki, ruha düşür, əvvəla çalışasan düşməyə, düşəndə də olur da insan, mən demirəm birdən-bir adam məsum olsun, o ləkələri insan ruhundan təmizləsin, ləkə düşən kimi təmizləsin, istiğfar eləsin. Yoxsa artır, törüyür. Virus necədir, görürsən, bir yerə girir, artır. O onkoloji xəstəliklər, xərçəng haqqında deyirlər ki, metastaz verib məsələn, elmi ifadəsi bilməm necədir, yəni yayılıb artıq. Doğub törüyüb, əlaçsızdır. Vaxtında gəlsəydi, bilirsiniz də müasir tibb deyir ki, xərçəng lap ilkin mərhələsində qarşısı alına bilir. Amma buraxırsan başını yayıldısa və salam öldürür. Günah da belədir, ilkin mərhələdə diqqətlə əlac eləmək olur, qabağını almaq olur. Bir də görsən, yayıldı, törədi, heç nə ruhdan, ruhu viran elədi. Ona görə o, hər gün check-up dilləri özü yoxlamaq, hər gün ruhun check-upı olmalıdır insan. Hər gün ona görə deyiblər, hər gün. Çünki bir gün diqqətdən, kənardan nəsə qaldısa, o dincdiyanmıraq artmağa başlayır. Günlər keçirsən, fikir vermirsən, birdən elə yerdə özünü göstərir ki, özün özünə məttər qalırsan ki, mən belə vəhşiyənmiş, mən bu qədər vəhşi bilməzdim özümü. Çünki əvvəldən diqqət eləmədin, əvvəldən özünlə məşğul olmadın. Allah görəndə ki, sən özünlə məşğulsan, o da səninlə məşğul olur. Ya bir tənbih eləyir səni, bir hadisə çıxardır qabağa özvə gələsən, ya tez tövbə qismət eləyir, ya belə bir qayda deyim sizə, günahdan sonra bir dənə yaxşı iş çıxsa qabağıza, savab işə qol qoysaz, bilin ki, Allah nəzər eləyib. Deyirlər ki, Quranda ayə var da, innəl həsənat yüzhibnə səyyiat, yaxşılıqlar pisləri aradan aparır. Bir adam günah eləyibsə, dərhal bir savab çıxardır Allah qabağına, deməli çox istəyir ki, tez yulsun o günah. İnsan Allahın xəlifəsidir. İnsanın qəlbi çox əzəmətlidir və insana yaraşmır ki, bu qəlbi nadürüst xislətlərlə doldursun. Allahın ərşi olan qəlb günahla nə günə düşür? Xəstələnir, əlaçsız xəstəliyə düşər olur. Yəvmə la yənfə'u malum və la bənun, illa mən ətəllah bi qəlbin səlim. Paç qəlblə gedə bilək Allahın üzruna. Nə mal fayda verəcək, nə övlad. Beş oğlun olsun, varın sərvətin olsun, Quran deyir heç nə, paç apar qəlbimi. Günahdan paç olmuş qəlblə. Ləmmə yədxulil iman fi qulubikum. Ərəblərə deyir ki, deməyin biz müminik, deməyin müsəlmanıq, iman qəlbimizə daxil olmayıb. Allah paç qəlbin müştərisidir, paç qəlbi baha qiymətə alır. Allah qapısına paç qəlblə gedək, istiğfarla gedək. Bəzən görsən, qapını döyürük, qapı açılmır üzümüzə, qaytarır bizi. Niyə? Qəlbimiz paç deyil, deyir istiğfar elə gəl. Hazır deyil, yenə də mənim qapımdan əl çəkmə. Qapının bağlanması da bir rəhmətdir. Şeyx Rəcəb Əli Xəyyat deyir ki, bir gecə ibadət elədim, gördüm qapını üzümə açmırlar. Həmişəki hal deyil. Bağlıdır qapı üzümə. Üstündən keçmədim deyə oturdum, fikirləşdim, nə eləmişəm. Fikirləşdim, gördüm, hə, bir süfrədə oturmuşdum. Ən yağlı tikəyə əlimi uzatdım, götürdüm ki, hamıdan layiq buna mənəm. O boyda Arif, görsən harada büdürür. Heç yiyən də deyil, deyir, orada bir gözüm tutdu bir şey, dedim, məndən layiqlisi kimdir burada? Bir saniyə üstündən keçdim, gecə qapını bağladı üzümə. Qapını bağladı ki, bağlamağı da rəhmətdir. Bu da agah adamdır, gedir, axtarır, tapır. Bir dənə hadisə deyim, keçmişdə danışmışam, sözümü tamamlayım, Ramazan ayı ərəfəsində bir təbərrük olsun bizim üçün. Əli ibn-i Yəqtin
xəlifənin vəziri idi. Həm də İmam Musa Kazım əleyhissalamın səhabəsi idi. Özü hökumət işində işləyirdi. Əhl-i Beytin də səhabəsi idi. Çox xas, xüsusi səhabələrdən idi. Gəlir bir gün İmam Musa Kazımın qapısını döyür, xidmətçi açır, deyir, mən gəlmişəm Əli ibn Yəqdin. İmam qəbul eləmir onu. Deyir, gedim deyim, gəlir, deyir ki, qəbul eləmir. Nə qədər gözləyir, gözləyir, özü də mərifət sahibidir. Bizim kimi deyil ki, küsüb gedər o saat ki, mən niyə qapıda qoyur ki, imamın əxlaqına bu yaraşmaz. Bu, arif adamdır, bilir ki, Allahum məğfirliyə zunubəlləti təhbisud dua, o günahlarımı bağışla ki, dualarımı həbs eləyib. Duam çatmırsa, məndə nəsə nöqsam var, nə iləsə həbs eləmişəm. Bu da deyir, günah məndədir, nöqsam məndədir ki, bəzən görsənə bir arif adamla soyuq davranar, o saat onu qınamayaq ki, mənə diqqətsiz deyilədi. Yəqin ki, sənə görə elədi, sənə görə diqqət eləmədi. Bu da belə, bu bilir ki, Allahın höccətidir, elə belə bir iş görməz. Gözlədi, o qədər oturdu gözlədi, ağa evdən bayra çıxanda, gəldi, dedi ki, ağa neynəmişəm mən, eybim nədir, günahım nədir, ay sənə mən qurban olum, düşdü ayaqlarına Musa Kazım əleyhissalamın, həmişə qapının üzümü açmışsan, həmişə məni qəbul eləmişsən, xoş görüşmüsən, indi nə oldu, nə qələt eləmişəm, nə səhv eləmişəm. Ağa cavab verdi ki, İbrahim Cəmmal gəlmişdi qapıva, Cəmmal dəvəyə baxan adama deyərlər. İbrahim Cəmmal gəldi, qapıvı döydü, vəzirsən, vəzifə sahibisən, onu saxlatdırdın qapıda, qəbul eləmədin. Qəbul eləmədin, sən bizi sevənlərə qapı bağlayırsan, mən də qapımı sənin üzvə bağlayıram. Onun hacəti var idi, sən elə bu vəzifədə ona görə oturmuşsan ki, xidmət eləyəsən. Fayda verəsən, o da heç bilmirəm, nəyə görə, bəlkə işi olub, bəlkə diqqətsiz deyilib, deyib ki, sonra qəbul eləyərəm. Dedi ki, bizi sevənlərin üzünə qapı bağlasan, bizim də qapı sənin üzvə bağlıdır. Dedi, ağa, bəs mən neyinim, dedi, heç nə. O razı olmasa, mən də razı deyiləm. Dedi, ağa, o küfədə, biz bu şəhərdə, Mədinədə necə eləyək, dedi, get, özün bax. Getdi, nə qədər müddət sonra, bir başqa rəvayət də var ki, imam onu teyyülərz vasitəsilə göndərdi. Hər bir halda gəldi, gecə vaxtı vəzir bir dəvə saxlayanın qapısını döyür. Gecə vaxtı kimdir, çıxdı qapıya, kimdir mən istəyən? Dedi ki, Əli ibn Yəqdindir. İnanmadı, dedi, vəzir mənim qapıma gəlib, dedi, as vallah Əli ibn Yəqdindir. Astı gördü, vəzir diyanıb. Dedi, dünən sən mənə möhtac idin, bugün mən sənə möhtacam. Dünən sənin ehtiyacın var idi, mən təmin eləmədim. İndi xahiş edirəm, sən mənim ehtiyacımı təmin elə. Ağam məndən üst çevirib, səndən asılıdır. Məni bağışlar, razı olmasan o da razı olmayacaq. Dedi, razı oldum, ayıbdır, belə danışmayın, mən bağışladım, halal xoşuruz, razı oldum. Dedi, yox, belə yox. Bəs necə, mən necə istəyirəm, elə. Dedi, necə? Dedi, üzümü əyilib uzanacam, qoyacam torpağa. Sən də o toza batmış ayaqları gətir, qoy mənim üzümə. O halda denən səni bağışladım. Dedi, ağa, belə olmaz, valla utanıram, ayıbdır. Dedi, yox, belə eləyəcəksən. Deyir, uzandı yerə, üzüm qoydu torpağa. O ayağın qoydu onun üzünə, o halda dedi ki, ya Muhsin, qəd ətakəl Musi, ey ehsan eləyən, günahkar bəndən qapıva gəlib. Rabbena zələmna ənfusana, dua elədi, ağladı, ondan sonra yola düşdü birbaşa imamın yanına. İndi deyir, qapısına gəlib yaxınlaşanda, elə bunun ayaq səsi eşitləndə imam qapını açdı, qollarını açdı, bastı onu bağrına qucaqladı ki, xoş gəlmişsən, Əli ibn Yəqdin, belə gəl bizim qapımıza. Bax, Allah qapısına mübarək Ramazan ayında gedəcək, belə gedək, indidən təmizlənə, günahdan uzaq olaq. Çünki qarşıda gözəl bir ay ziyafətullah bizi gözləyir, Allah ziyafəti bizi gözləyir. Çox xoş günlərimiz olacaq inşallah, Allah qismət eləsə bizə. İndidən özümüzü o böyük ziyafətə, o ali səfərə hazırlayaq. Allah bizi həm bu ayın qalan günlərinin, həm də mübarək Ramazan ayının feyzindən binəsib eləməsin inşallah.
اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعزم الأعز الأجل الأكرام وبالحسين يا الله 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 إله ألارمزي ناؤميد قايتارما آمين ديان دلار لال أولدرما bağışlamamış bizi bu dünyadan aparma. O günahlar ki onlara görə bizə cəza verəcəydin, bəla verəcəydin, o günahlarımızı bağışla. Dünya və axirətimizi abad elə. Məclisdə iştirak edənlərin qəlblərində olan hacətlərini, dərdlərini, hamısını bugün İmam Zaman hörmətinə rəva elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şəfa mərhəmət elə. Bizdən dua istəyənlər, iltiması dua deyənlərin hacətlərini rəva elə. Ölənlərimizi qəriqi rəhmət elə. Qarşıdan gələn mübarək Ramazan ayının hər saatinin feyzindən bizi binəsib eləmə. Bizi bu ayın, mübarək Ramazan ayının bağışlananlarından qərar ver. Günahkar gözlərimizi qiyamətin günündə ağlatma. İşğal altında olan Qarabağımızı azad eləməkdə bizə kömək elə. Torpaqların uğrunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpaqlarımızın keşiyində dayanan əskərlərimizi, zabitlərimizi ağla gələn, gəlməyən bəlalardan hifz elə. İmam Zaman ağanın mübarək olan qəlbimizdən razı elə. Bağamızın zuhurun tez elə.